Əziz şagirdlər, hörmətli riyaziyyat həvəskarları, sizin hər birinizi xoş gördük. Bizim bugünkü video dərsimiz natural ədədlərin yuvarlaqlaşdırılması haqqındadır. Bir çox şagirdlər natural ədədlərin yuvarlaqlaşdırılması zamanı çətinliyə yol verirlər. Bizim inşallah bugünkü video dərsimizi diqqətlə izləsəz, mən ümidvaram ki, bu çətinlik aradan qalxacaq. Natural ədədlərin yuvarlaqlaşdırmaq üçün 3 mərhələdən istifadə edəcək. Birinci, bizdən soruşanda ki, müəyyən mərtəbəyə qədər yuvarlaqlaşdırın, birinci mərtəbə qeyd olunur. Yəni, ilk öncə mərtəbəni biz qeyd etməliyik, mərtəbə qeyd olunur. İkinci mərtəbədən sonra gələn bütün ədədlər sıfırla əvəz olunur. İkinci mərtəbədən sonra gələn bütün ədədlər əvəz olunur sıfırla. Sonra biz üçüncü addımda, üçüncü mərhələdə baxırıq, sıfırla əvəz olunan ilk rəqəmə, yəni çox mühüm bir şeydir. Bu, sıfırla əvəz olunan ilk rəqəm. Əgər bu rəqəm 5-dən kiçikdirsə, 5-dən kiçikdir odur ki, 0, 1, 2, 3-dür. Ondan əvvəlki dəyişmir. Yox, əgər 5-dən böyükdürsə, yəni 5, 6, 7, 8, 9-dursa, ondan əvvəlkini biz bir vahid, artıracaq. Belə bir ədəd götürürəm, 359.271. 359.271. Bu ədədi onluqlara qədər, yüzlüklərə qədər, minliklərə qədər və 10 minliklərə qədər yuvarlaqlaşdıraq. Qaydanı tətbiq edirik. 1. Bu ədədi onluqlara qədər yuvarlaqlaşdıraq. Birinci addım, mərtəbə qeyd olunur. Onluqlar mərtəbəsi qeyd olunmalıdır. Təklik, onluq, bax bura qədər. Deməli, mərtəbə qeyd olunur. 1. Mərtəbə qeyd olunur, qeyd etdik. Təklik, onluq, bu mərtəbəni biz qeyd etdik. İkinci, mərtəbədən sonra gələn bütün ədədlər sıfırla əvəz olunur. Bu mərtəbədən sonra gələn ədəd 1-dir. Bu, avtomatik sıfırla əvəz olunur. Diqqət. 2. Sıfırla əvəz olunan ilk rəqəm 5-dən kiçikdirsə və yaxud da 5-dən kiçikdirsə ondan əvvəlki dəyişmir. 5-dən böyükdirsə bir vahid artır. Sıfırla əvəz olunan ilk rəqəm 1-dir. Bu, 5-dən kiçikdir də. Ondan əvvəlki dəyişmir. Yəni, 7 olaraq qalır. Təbii ki, bu yerdə qalan ədədlər də olduğu kimi qalır. Deməli, bu ədəd təxmini onluqları belə yuvarlaqlaşdırsa, deməli, biz bax, bu ədədə alırıq. 359.270. İkinci, bu ədədi yüzlüklərə qədər yuvarlaqlaşdıraq. Bu ədədi biz yüzlüklərə qədər yuvarlaqlaşdıraq. Qaydanı tətbiq edirik. Mərtəbə qeyd olunur. Təklik, onluq, yüzlük. Bax, bu mərtəbəni biz qeyd etdik. 2. Mərtəbədən sonra gələn bütün ədədlər sıfırla əvəz olunur. Bu mərtəbədən sonra gələn ədədlər 7-1-dir. Bunlar avtomatik sıfırla əvəz olunur. Sıfırla əvəz olunan ilk rəqəmə baxırıq. Sıfırla əvəz olunan ilk rəqəm 7-dir. Bu, 5-dən böyükdür. 5-dən böyükdür burada. 5-dən böyük olduğuna görə ondan əvvəlki bir vahid artırılır. Yəni, bax, bu olur 3. Yerdə qalan ədədlər dəyişilmir. Deməli, bax, bu ədədi biz yüzlüklərə qədər yuvarlaqlaşdırsaq, alırıq 359.300. Üçüncü, həmin bu ədədi bizdən soruşur minliklərə qədər. Minliklərə qədər yuvarlaqlaşdırın. Minliklərə qədər. Qaydanı tətbiq edirik. Mərtəbə qeyd olunur. Təklik, onluq, yüzlük, minlik. Bax, bu mərtəbə bizdə qeyd olunur. 2. Mərtəbədən sonra gələn bütün ədədlər sıfırla əvəz olunur. Bu ədədlərin hamısı sıfır olur. Sıfırla əvəz olunan ilk rəqəm 2-dir. 5-dən kiçik olduğuna görə ondan əvvəlki ədəd dəyişilmir. Ondan əvvəlki ədəd dəyişilmir, yəni bu 9 olaraq qalır. Digərlərdə eyni qaydada qalır. Deməli, həmin bu ədəd təxmini minliklərə qədər yuvarlaqlaşdırsaq, 359.000-ə bərabər olur. Və nəhayət, dördüncü, 10 minliklərə qədər yuvarlaqlaşdıraq. 10 minliklərə qədər yuvarlaqlaşdırsaq, deməli, bu ədədi yenidən biz yazaq, 359.271. Bu ədədi biz təxmini 10 minliklərə qədər yuvarlaqlaşdırsaq, mərtəbəni qeyd edək. Təklik, onluq, yüzlük, minlik, 10 minlik. Bax, bura qədər. Mərtəbə qeyd olundu. Mərtəbədən sonra gələn bütün ədədlər sıfır olur. Sıfırla əvəz etdik. Sıfırla əvəz olunan ilk rəqəm 9-dur. Ondan əvvəlki artıq bir vahid artırılacaq, çünki 5-dən böyükdür. Bir vahid artır, olur 6. Yerdə qalan ədəd dəyişilmir. Yəni, bax, bu şəkildə.
Bu ədədi də biz 10 minliklərə qədər yuvarlaqlaşdırsaq 360 min cavabın alınmış olur. Belə bir ədəd verilib bizə 32A578 ədədi verilib. Deyir bu ədədində A-nın yerinə elə rəqəmlər yazın ki, A-nın yerinə elə rəqəmlər yazın ki, bu ədədi 10 minliklərə qədər yuvarlaqlaşdırdıqda 330 min alınsın. Bu ədədi 10 minliklərə qədər təklik, onlu, yüzlük, minlik, 10 minlik. Bax bura qədər yuvarlaqlaşdırdıqda 330 min alınsın. 330 min. Bax bu ədəd alınsın. Diqqətli olurum. Belə bir ədəd verilib. Bir bu ədədi A-nın yerinə rəqəmlər yazın ki, 10 minliklərə qədər yuvarlaqlaşdırdıqda bu ədəd alınır. Mərtəbə qeyd olunub. Aydındır ki, mərtəbədən sonra gələn bütün ədədlər sıfırdır. O öz yerində. Amma burada görürük ki, iki adam əvvəlki bir vahid artırılıb. Bu A hansı ədədlər olduqda bundan əvvəlki bir vahid artırılır? A 5-dən böyük rəqəmlər olduqda. Bir də 5 olduqda. 5, 5-dən böyük rəqəmlər olduqda. Deməli, bizdə A ola bilər 5, 6, 7, 8, 1 də 9. Yəni, burada yazıb yoxlamaqla görə bilərik ki, doğrudan da bu ədədi 10 minliklərə qədər yuvarlaqlaşdırdıqda 330 min alınır.